Baxın dostlar, indi qoy torpaq saçısı Meğrin göstərəcəm sizə görsən. Meğrin kəndləridir. Elə tozu torpağın içi ilə gedirik ki, çəkmək olmur. Ya, bu da bizim zastavamızdır. Qabaq da ağ görsənəm. Axıncı zastavamızdır. İnşallah buradan keçəcəyik yolları. Allah qədər. Buralarda tutaraq. Qabaqda torpaq imkan verdik. Bu qədər torpaqlı yoldur. O İranın paskalıdır, bir tərəfdə Meğrin. Meğrin kəndlərində. Deyir, yey qardaş, irəli, arxıya söhbət yoxdur. Saçılışı apardı, Elsəvəl Cəlalov. İnşallah Allahın köməkliyi ilə payıza qədər bir iş görəcəyik. Allahın köməkliyi ilə. İşlərimiz hələ ki, yaxşı gəyir. Çox şükür günə də, ilahi, çox şükür. Yani betonu biz bura vuracaq, pompa məni gözləyir. Sən orada traktorumuzda, orada işte 20... Qabaq da Ermənistan. Gətirib qurumsaqlar, Rusun bayrağını asıblar oradan. Şərəfsizlər.